Əziz və dəyərli Ölkəm Info YouTube kanalının daimi izləyiciləri, hər birinizi salamlayıram. Videoları bəyənib kanala abunə olmağı unutmayın. Bakı şəhərinin Nərmanov rayonunda 3 mərtəbəli yaşayış binasının 3-cü mərtəbəsində ümumi sahəsi 36 kvadrat metr olan mənzilin bir otağının yanar konstruksiyaları 12 kvadrat metr sahədə yanıb. Bu barədə referans aza Fövqəladə Hallar Nazirliyində məlumat verilib. Bildirilib ki, yanğın yerinin kəşfiyyatı zamanı bir nəfərin meydi yanğın söndürənlər tərəfindən aşkar edilərək adiyyatı üzrə təhvil verilib. Mənzilin qalan hissəsi yanğında mühafizə olunub. Yanğın yanğına mühafizə bölmələri tərəfindən söndürülüb.